Qonşu İranda koronavirus sürətlə yayılmaqdadır. Yeniyavaz.com xarici kivə istinadla xəbər verir ki, Qum şəhərində 2 nəfərin ölməsindən sonra daha 2 nəfər bu virustan dünyasını dəyişib. Səlahiyyətli şəxslər sonuncu 2 ölümün hansı şəhərdə qeydə alınması haqqında açıqlama verməyib. Virusa yoluxanların sayı isə artıq 18 nəfərə çatıb. Buna görə İraq hökuməti İranla sərhəddi bağlayıb və növbəti 3 gün ərzində İranlıların İraqa girişi qadağan edilib. Koronavirusun meydana çıxdığı Çində isə qurbanların sayı 2345-i yüksəlib, 20659 adam isə sağalıb və xəstəxanalardan xaric edilib. Bu barədə Çinin Dövlət Səhiyyə Komitəsi açıqlama verib. Bildirilib ki, son 24 saat ərzində daha 109 nəfər bu virustan dünyasını dəyişib. Eyni müddətdə sağalanların sayı isə 2393 nəfər olub. Ölkədə bu virusa yoluxanların ümumi sayı isə 75891 nəfərə çatıb.